Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Suriyanın paytaxtı Dəməşqin naməlum qırıcı təyyarə ilə raket ateşine tutulması nəticəsində Sepahın Qüds qüvvələrinin komandanı Brigada Generalı İsmail Qani yaralanıb. Qeyd edək ki, Qüds qüvvələrinin keçmiş komandanı xalq arasında uşaq qatili kimi tanınan Qasım Süleymani 2020-ci ilin yanvarında Bağdat hava limanında Amerika Birleşmiş Ştatlarının drone hücumu nəticəsində zərərsizləşdirilib.